Anne pişikler. Acık almaz. Pişiklerine yemek tapsa da özü bəzən uşaqları ilə ac qalır. Hökümə Əhmədova 5 ildir uşaqlarını tək böyüdür. İmkansızlıqdan böyük qızını Pirşağıda sanatoriya tipli məktəbə qoymalı olub. Hökümə Əhmədovanın sözlərinə görə, ünvanlı sosial yardım üçün müraciət etdikdə nazirlik ondan aliment kağızı tələb edir. Deyir, vəkilə verməyə 50-60 manat tapa bilmir ki, keçmiş həyat yoldaşına alimentlə bağlı iddia qaldırsın. Yəni ki, mənə bilənlər, görənlər, nə bilim, eşidənlər gəlib yardım edirlər, yəni pul köməkliyi zad edirlər. Valla o da bir dəfə, iki dəfə, o məbləğ bitəndən sonra ki, mən uşaqlara nə yedizdirəcəm, nə verəcəm. Biraz özümü də qınayıram, biraz dövlət qurumlarını da qınayıram ki, yəni yardım elə bilirlər, icra hakimine getdim, tək bu il getməmişəm. Əvvəlki illərdə də getmişim ki, mən bu vəziyyətdə mən uşaq saxlayıram. Yəni o boyda icra hakimiyyətində, nüceyini bir adamın köməyi çatmadı, bir adam şey demədi ki, bu qadın yazılı, bu qadına kömək eləmək lazımdır. Mən uşaq böyüdürəm 3 dərəcə. Mən xəstə uşaq böyütmək istəmirəm axı. Bu problemləri azmış kimi 2013-cü ilin fevralında evləri yanır. Bu ana və uşaqları o vaxtdan təkcə bu otaqda yaşamağa məhkum dururlar. Hökümə xanım danışır ki, yanğınla bağlı Fövqəladə Hallar Nazirliyi tərəfindən heç bir akt tərtib olunmayıb. Yəni, obus otaqlarda mümkün deyil yaşamaq. Yəni, qapı pəncərə yoxdur, yanıb. Burada olsun da yaşayış üçün əlverişdir, amma yenə də küçədə qalmadırsa məcburi böyük otaqda qalırıq ki, küçədə qalmayaq. Gəlib görmən evdə olmanı araşdırırlar ki, qısa qapanmadan da. Mən onlara dedim ki, pes, mən tək qadınam da, 3 dənə uşaq böyüdürəm, pes kompensasiya zat. Dedi ki, yox, sənə evin sığortası yoxdur, heç nə düşmür. Elə bir ərzəyə qol çəkdirdilər ki, yəni özüm də ərzanı oxudum, yazılmışdı ki, evdə lazımsız əşyalar yanıb. Amma evdə mənim hər şeyim yanmışdı. Hökümə Əhmədova rütubətli otaqlarında övladları ilə necə yaşayacağını düşünür. Çarəni prezidentə müraciət etməkdə görür. Dövlət qurumları deyim, cənab prezidentimiz, ölkənin birinci xanımı, Mehriban xanımı xahiş edirəm ki, mənə əlaqədar köməkliyi eləsin, yəni lazımı tapşırıqlar versin ki, çünki mən gələcəyin üç şəxsiyyətini böyüdürəm, yəni gələcəyin əsgərini böyüdürəm, mən istəmərəm ki, xəstə övladlar yetişdirim, xəstə əsgər böyüdüm evimdə. Yəni, xahiş edirəm ki, dövlət qurumlarından, Mehriban xanımdan, cənab prezidentimizdə ki, mənə yardım eləsinlər.